Azərbaycanın dünyanın müxtəlif qütblərində qərar tutan dövlətlərlə qurduğu iki tərəfli əlaqələr, mehriban dostluq və əməkdaşlıq münasibətləri ildən ilə genişlənərək məzmunca yeni keyfiyyət mərhələsinə qədəm qoyur. İki tərəfli münasibətlər kontekstində dövlət səfəri səviyyəsinə görə ən yüksək səfər hesab olunur. Prezident İlham Əliyevin İtaliyaya səfəri 2020-ci ildə bu ölkəyə xarici dövlət başçıları tərəfindən edilən ilk dövlət səfəridir ki, bu da dövlətimizə və onun başçısına göstərilən xüsusi diqqətdən irəli gəlir. İlham Əliyevin Romada İtaliyalı həmkarı Sergio Mattarella, Nazirlər Şurasının sədri Giuseppe Conte, Senatın sədri Maria Elzabetta Alberti Caselatti, Deputatlar Palatasının sədri Roberto Fico, Roma meri Virginia Raggi ilə görüşləri və imzalanan 28 sənəd səfər proqramının kifayət qədər zəngin və Azərbaycan-İtaliya münasibətlərinin dinamik inkişaf tempinə malik olduğunu göstərir. Eyni zamanda Prezident İlham Əliyevin səfəri çərçivəsində dövlət ziyafəti, 2020-ci il İtaliyada Azərbaycan Mədəniyyət ilinin açılışı münasibəti ilə keçirilən konsert proqramı, Azərbaycan Prezidentinin İtaliyanın dünyada məşhur olan ondan çox ən iri, aparıcı sənaye və maliyyə qruplarının rəhbərləri ilə birgə işçi naharı, biznes forum iki dövlət arasında münasibətlərin miqyasını və həm də İtaliyada Azərbaycanla əlaqələrin inkişafına xüsusi diqqətin göstəriciləridir. Prezident İlham Əliyevin bu tarixi dövlət səfərinin nəticələrini təhlil edərkən bir daha görürük ki, iki ölkə arasında siyasi əlaqələr yüksək səviyyədədir. Təbii ki, bu cür siyasi münasibətlər və strateji tərəfdaşlıq, iqtisadi ticarət sahəsində əməkdaşlıqda xüsusi əhəmiyyətə malikdir. Təsadüfi deyil ki, İtaliya Azərbaycanın birinci ticarət və ixracat tərəfdaşıdır. Təkcə 2019-cu ildə iki ölkə arasında ticarət dövriyyəsinin həcmi 6 milyard ABŞ dolları təşkil edib. İtaliyanın Cənubi Qafqaz ölkələri ilə ticarətinin 92%-i Azərbaycanın payına düşür. İtaliya həm də TAP layihəsinin iştirakçısıdır. Hazırda İtaliyada istehlak olunan neftin 17%-i ölkəmizin payına düşür. TAP layihəsinin icrası isə Azərbaycanın İtaliya bazarlarında iştirakını daha da artıracaq. Azərbaycanla İtaliya arasında əlaqələrin möhkəmləndirilməsində Heydər Əliyev Fondunun böyük xidmətləri var. Fondun prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə Vatikanda və Romada həyata keçirilən layihələr həm İtaliya rəsmiləri, həm də Roma papası tərəfindən böyük minnətdarlıq və razılıqla qarşılanır. Xüsusən Heydər Əliyev Fondu tərəfindən İtaliyada həyata keçirilən layihələrlə yanaşı, təşkil olunan tədbirlər iki ölkə arasında mədəniyyət sahəsində əlaqələrin və xalqlararası təmaslarının inkişafına böyük töhfə verir. İtaliya Prezidenti Mattarellanın 2020-ci il İtaliyada Azərbaycan mədəniyyəti ili elan edilməsi ilə bağlı bəyanatı düşünürəm ki, hər birimizin ürəyincə oldu. Bununla əlaqədar İtaliyanın müxtəlif sahələrində təşkil olunacaq çoxsaylı tədbirlər ölkəmizin mədəniyyətinin İtaliyada daha geniş kütlələrə çatdırılmasına, xalqlararası təmasların daha da güclənməsinə və Azərbaycan-İtaliya əlaqələrinin genişlənməsinə töhfə verəcək. Onu da xüsusi qeyd etmək istərdim ki, hələ 2012-ci ildə Romanın görkəmli Villa Borghese parkında dahi Azərbaycan şairi Nizami Gəncəvinin abidəsinin qoyulması İtaliyada Azərbaycana və mədəniyyətimizə göstərilən ehtiramın ifadəsidir. Paris, Berlin və Viyanadan sonra dünyanın ən qədim şəhərlərindən biri olan Romanın mərkəzi hissəsində Azərbaycanın mədəniyyət mərkəzinin açılması da nəzərdə tutulur. Dünya katolik xristiyanlarını mərkəzi sayılan Vatikan dövləti də Azərbaycana və onun rəhbərliyinə qarşı xüsusi ehtiramla yanaşır. Azərbaycanın multikultural dəyərləri, ölkə rəhbərliyinin sivilizasiyalar arası dialoqa verdiyi töhfələr Vatikan tərəfindən daim yüksək qiymətləndirilib. Heydər Əliyev Fondu tərəfindən Romada katakombaların bərpası, Vatikan muzeyində Zevsin heykəlinin bərpasına və buradakı Sistina zalında yenidən qurma işlərinin aparılmasına dəstək verilməsi bütün İtaliya ictimaiyyəti tərəfindən dünya mədəni irsinə və mədəniyyətlərarası dialoqun inkişafına verilən ən önəmli töhfələrdən biri kimi qiymətləndirilir. Fevralın 22-sində Prezident İlham Əliyevin və Mehriban Əliyevanın Vatikanda Papa Fransiski ilə görüşləri, Mehriban Əliyevanın Papa Cəngavər Ordeninin ən ali dərəcəsi olan 9-cu Pi Ordeninin böyük xaçı ilə təltif olunması, həm də Azərbaycan-Vatikan münasibətlərinin yüksək səviyyəsini göstərdi. Bütövlükdə İtaliya və Vatikan səfərləri, Prezident İlham Əliyevin yürütdüyü siyasətin qlobal miqyasda ehtiramla qarşılanmasının və özünün siyasi lider kimi dünyadakı nüfuzunun bariz təcəssümü kimi tarixə düşdü.